Hər vaxtınız xeyir. Belə bir gözəl dəstlərimiz var. Biz yalnız demək olar ki, son dövrlər ucuzlu mallar paylaşırıq. 3 manata, nə bilim 5 manata dəstlər. Belə bir mallarımız da var. Bunların da demək olar ki, mallar məsələn bahalı mallardır, amma az faizlə işləyirik, 10% işləyirik. Ona görə toptançılar tələsin, əldə edin. Həqiqətdə qiymətlərimiz çox münasib, çox ucuz. Çeşidlər, modellər də çoxdur. Qız üçün, oğlan üçün. Bax, belə bir oğlan üçün gözəl dəstlərimiz var, şortikləri var. Sonra rəhlər çeşid. Elxan, da açma bir dənə elə belə digərlərində paçka şəklində göstər görək. Bax, belə bir gözəl dəstlərdir. Belə bir gözəl dəstlərdir. Fərqli-fərqli qiymətlərdir. Kim istəsə iş nömrəsindən əlaqə saxlaya bilər. 055 554 59 96. Ünvanımız Sədərət Ticarət Mərkəzi, sıra 2, korpus 3, mağaza 89. Tək bu deyil. Bax, burada gördüyünüz bütün dəstlər var ki, bütün dəstlərin hamısına endirim eləmişik. İş nömrəsi ilə əlaqə saxlayın. Ünvanımıza yaxınlaşın. Elə belə Elxan patka şəklində bir iki dənə modelləri göstər baxaq belə. Bax, belə qız uşaqları üçün dəstlərimiz var. Var, rəhləri var. Sonra o belə böyükbədən 170-ə qədər olan bax belə setli dəstlərimiz var. Çevir arxasını. Bunların qiyməti 12 manatdır. Bax, bunların belələri də var, ağ rəngləri də var, çeşidləri çoxdur. Arxasındakı Elxan o sumkalı qızları da göstər. Qızlar üçün, oğlanlar üçün bütün demək olar ki, ölçülərə uyğun modellər, çeşidlər var. Bax, belələri də var, təzə gəlib bunlar da. Bunların çeşidləri də çoxdur, rəhlər də çoxdur. Bax, belələri var, 7 manatlı paçka ilə. Qızlar göstərir xan dənə. Çoxdur malımız, çeşidlərimiz çoxdur, bax, dəstlər çoxdur. Bir-bir videolarında, şəkillərini də çəkib paylaşacaq Allah qoysa.